Artıq Xan kəndinə yaxınlaşırıq, Xanın kəndinə, hə? Bəli, bəli, bəli. Qarabağ, bu il hava da təmizdir, yaxşıdır. Şakir qardaşım narahat idi ki, birdən hava pis olar, gəlib çıxa bilməli. Bax, bu da Xan kəndi. Uzaqdan oxudun görəsən, oxunar. Xan kəndi. Bəli, Xanın kəndinə yaxınlaşırıq. Bəzən yazırlar ki, Xan öz kəndinə qayıtdı. Elə dilə. Buruqlar deyir, köylüklar olacaq deyir. Buğdlara bax, buğdların başında işlər də gedir. Buruq. Buruq, buruq da var. Tiyə buruqlar, karkaz buruq, yerə buruqlar. Körtlüyü orucuna olan tabaqlar ikisi var. Dərinləşdər neçə midir? Maşınların içində də səmələ deyə bax, o gördü, saldılar yenə. Yumurt, karkaz bağırıb saldı. Nə dedin qardaş oğlu? Xan kəndinin gözəl mənzərəsi başlayır. Xan gəlib kəndinə, elinə, obasına. Biz də gedirik, xana qonaq gedirik, hə? Əlbəttə. Buludlar görsən nə qəşəng görünür. Buludu yox, havadakı mavilik var, rəng. Gör nə gözəldir. Gör nə açıq, o rəng heç bir yerdə, bu cavab və o bulud tərəf. Sağ tərəfdə bax, gör, səma nədir görsən, gözəl görsən. O, lənətə gəlmişlərin benzin doldurma qalıqası, yiyəsiz qalıb. Yiyəsi gəlib. Yiyəsi gəlib. Yiyəsi gəlib. Yiyəsi gəlib. Sən düzəltdin. Demək, Xan kəndi postuna yaxınlaşırıq. O, neçinci postu keçirik? Üçüncü postu bu, yəni Xan kəndinin girişidir, bu şəhərin özünə giriş postu. Üçüncək Laçın yolu. Sola Laçındır, elə və? Hələ Şuşa yolu gedirsən, Xankəndi içə girmişəm. İçək yolu. Qardaş oğlu, bu ermənilərin axırıncı tikdikləri ayaq yolu budur. Bəli, bəli. Biri qadınlar üçün, biri kişilər üçün. Bəli. Onlar belə tikirlər onu. Biri qaşqın üçün, biri köşkün üçün. Ay, Allah sizə lənət eləsin. Bunların tikdiklərinə bax. Yabır olasınız. Amma yaxşı oxşadılar, özləri. Da, oxşur da, görmürsən, göz, qaş filan, hamısı biraz yaxınlaşdırır. İşte gələn qar yox ki. Nəyinə baxırsan onu, ayaq yoludur da, erməni ayaq yoludur. Demək, bu tikdikləri, bu mirasın yerində bizim Xocalı əhalisinə, bizim Azərbaycan xalqına zülm eləyiblər, başlar kəsiblər, qadınların başına oyunlar gətirib, sonra gətirib orada abidə tikiblər. Bizimkilərin gedib orada şəkil çəkdirməsi lazımdır. Onu söküb yerinə gül qoymaq lazımdır. Orada başqa bir abidə tikmək lazımdır. Allah ona lənət eləsin. Orada yumruq abidəsi qoymaq. Çıxıb ora əhlak sözləri yazırlar, dizirlər. Bəli, artıq biz Xancan kəndinə girmişik. Yaxşı ki, yaşıllıqlar qalıb o əclaflardan. Söz söyürəm, sonra mənə rişxənd edirlər ki, bəs sən müəllim adamsan, niyə? Vallah, mən o polis işçisindən elə sözlər eşitdim. O abidənin altında nə qədər insanlar diri-diri bastırıblar, nə qədər qadınlara zülm eləyiblər, nə yollarla. Adam onları eşidir, tükləri biz-biz olur. Adam dilinə pis söz gətirməyə bilmir. Ay tamaşaçılar, bizi də başa düşün. Bəli, elə bəzən adamın özündən asılı olmur, söyüş çıxır adamın ağzından. Mən heç söyüş söyən deyirəm, amma olur da, üzürlü sayın. Bəli, Xan kəndində təmizləmə işləri gedir. Dəmir çəkirlər, təmizləyirlər, işləyirlər. Bu da Xan kəndi, bizim Xan kəndi. Hə, qardaş oğlu? Bəli, bəli, həm. Bu da bizim Xan kəndi. Allah eləsin, vaxt gəlsin, bu evlərin hamısını dolduraq, insanlarla yaşasınlar. Bilək ki, burada bir gözəl şəhərimiz var. Artıq var. Gözəlliyə doğru. Artıq var. Gözəlliyə doğru da gedir. Onu doldurmaq. Nəyə hər bir şey var burada? Bolmartı var, hamısı. Hazır binalardır. Bəli, qəşəng binalardır. İnsanlarımız Bakıda ev növbəsinə illərlə yazılırlar.
Heç olmasa qocalan vaxtı ev alsınlar, gəlsinlər buralarda yaşasınlar. Doldursunlar buraları. Yox, qardaş. Bravo. Yox, baron. Baron. Baron o zibillərdən qalmadı ha. Elə adlar belə də qalıb. Bu yəqin Xankəndinin əsas yoludur da, mərkəzi yolu. Hə, buradır, bu bir dənə istəyəcək də o desin qabağa. Bura o tikililər gedir ya onlardan qalmadı. Onlardan qalmalı var yarımçıq tikililər. Hə, yarımçıq tikililər. Allah onların ömrü yarımçıq eləsin həmişə. Amin. Səriyyəli gözəl şəhərdir. İnşallah tezliklə daha gözəllər. Buyur, deyə kafələr görsən. Mənim yadıma nə düşdü? Şərəfsizlərdən qalan Svetofor. Hə, Svetofor. Mənim yadıma nə düşdü? Pəncəli Teymurov, eşitmişəm də, çox böyük qəhrəman olub, kəşfiyyatçı. Bəli, bəli. Deyəmək, o Pəncəli Teymurov gəlib oturar ermənilərin kafesində, qardaş oğlu, oturar ermənilərin kafesində yiyib içər. Sizin bölgədən də cəhəm bölgədən. Bəli, bəli, Astaradandır. Gedib ziyarət eləmişik, dağların Əzərut kəndinin ən yüksək zirvəsində onun məzarıdır. Çox möhtəşəm bir yerdədir. Demək, gələr oturar ermənilərin kafesində yiyib içər, çıxanda da Azərbaycan manatını qoyar, manatını. Azərbaycan manatını qoyar, çıxar. Xan yurdu, təzət gedir. Demək, qoyar, çıxar gedər. Ayılıb görərlər, ha, burada Azərbaycan kəşfiyyatçı filan kəs gəlib burada çörək yeyib, bizim xəbərimiz olmayıb. İşarəsini də qoyub gedir. İşarəsini də qoyub gedir, bəli. O, fontan da işləyir. Bu maşın imkan versə, düşərik. Düşərik də istəyirsin. Hə, qardaş ol, bu da Xan kəndinin nəyi? Fəvvarəsi. Fəvvarəsi, parkı. Xan kəndinə xoş gəlmisiniz. Piyano da qoyurlar, bura. Uşaqlar çəmənlikdə oturub, istirahat edirlər. Əməlli başlı maşınlar, planlar, insanlar var. Maşallah. Şəhər boş deyil. Əhsan qardaşoğlu. Kəndirin mərkəzində, Cavadə Parkda, Fantanın yanında, sevincimin həddini dozu yoxdur. Hədi, bu sözlə təsəvvür eləmək mümkündür, musiqilə təsəvvür elədilər də, təsvir elədilər. Elə deyək, o da şəhəndir. Əlbəttə, əlbəttə. Sağ ol, sağ ol, mən də. Qardaş oğlu, bu da Qarabağ Universiteti, hə? Xan kəndində Qarabağ Universiteti, bəli. Allah eləsin, o məzunları iş tapa bilsinlər. Bu nə binası olub görəsən? Yəqin onların dövlət binası olub, onların dövləti dağılsın. Onların dövlət dağıldı da, dövlət binası. Rahat maşı. Rahat market. Biz gəldiyimiz yol budur da.
qəbildi. Evet. Bəli, Xankəndi şəhəri ilə tanış olduq. Gözəl şəhərdir. Görmək istəyənlərə də arzu edirəm ki, gəlsinlər, görsünlər. Nəsib olsun. Nəsib olsun, bəli, hamıya. Binalar sağ-salamat yerindədir. Xankəndində. Nə var siz? Deyir misiniz? Bəli, bəri bəzəkli binalar. Heç deyirsiniz, yəni gəlsin də gec gələrik, deyəm. Azərbaycan Respublikasının prokurorluğu Xankəndi şəhərində. Nəhəng Alban məbədi. Ermənilər öz adlarından yazdıqları məbəd. Buradan möhtəşəm görünür. Lənətə gəlmişlər, öz xaçlarını yamayıblar burada. Onların xaçı mirasa qalsın. Orada bax, maraqlı belə daş binalar da var. Yəqin bizim sökülmüş evlərin daşlarıdır.